Novaya Gazeta Avrupa adlı bir mətbuat orqanında çox gözəl bir məqalə yayınlayır. Məqalənin başlığı nədir? Özü-özünü mühasirə almış Qarabağ. Və məqalənin əsl mənası uzun bir məqalədir və əsl mənası bundan ibarətdir ki, əgər bir insan acıdırsa, o yeməyin hardan gəldiyinə baxmır. Hər tərəfdən, göydən gələn yeməyə də şükür edir, yerdən, torpaqdan çıxan da şükür, tək yemək olsun. Hı-hı. Əgər bir qadın uşağı acıdırsa, o baxmır ki, onu Azərbaycanlı mı verir, erməni mi verir. O, hər hansı bir yeməyini qəbul edir, fiziki olaraq yemək tələb edən uşağını yedizdirir. Və orada Yelena Romanova belə bir kəlmə işlədir ki, əgər siz Xankəndi, Ağdam-Xankəndi yolundan gələn yeməyi, yəni humanitar yardımı imtina edirsinizsə və bunu humanitar fəlakət kimi göstərirsinizsə, bu blokada deyil, bu oyun, spektakl, tamaşadır. Və ondan sonra da belə bir şey işlədir ki, blokada dediyiniz bütün ətrafında pulemiyotla çərçivələnmiş bir məsələdir. Sizin ətrafınızda pulemiyotla heç kimi çərçivələməyib və sizə yemək verirlər, siz istəmirsiniz. Bax, bu mövzunda bir məqalə yayınlayıb. Həqiqəti yazıb sadəcə. Həqiqəti yazıb. Və bu məqalə cəmi 3 gün qalır Novaya Qazetanın rəsmi internet səhifəsində. Ondan sonra Yelena Romanovanın Facebook səhifəsində çox sayda şikayətlər gəlir, təhdidlər gəlir, səni belə eləyəcək, elə eləyəcək filan beş məkan. Və baxmayaraq ki, Yelena Romanova özü çox cəsur jurnalistdir və hamısının cavabını bircə-bircə verir, onlar da screenshotları var. Novaya Qazeta, sizin o bəhs etdiyiniz o liberal görüşlü Dmitri Muradov məqaləni səhifədən çıxardır və üstünə də yazır ki, tekst udalyon, yəni mətin silinmişdir həmin o məqalənin olan yerə. Altına yazır ki, Yelena Romanova psixoloji gərginlik halında yazmış olduğu bu məqalədə çox sayda hərf və söz sərfləri tapıldığı üçün gerçəyə uyğun olmadığı təsbit edilmişdir, onun üçün silinmişdir. Baxın, baxın, görün yəni. Bu da Rusiyanın liberal dediyi Nobel mükafatı ilə mükafatlandırılmış bir baş redaktorun mətbuat orqanı. Demək ki, sırf Azərbaycanın əleyhinədirlər bu adamlar. İndi gələcək Qarabağda yenə də silah daşımaları var, videonda biz göstərəcəyik sizə. Amma sadəcə burada biz siz dediyiniz, təbii ki, o təqqirlər Rusiyada yaşayan ermənilər tərəfindəndir da daha çox. Əlbəttə ki. Deməli, Rusiyada yaşayan ermənilərin başına o propagandalar girmir. Onlar öz vətəninin, indi bu yanlış da olsa, nə də olsa, Ermənistanın yox, Qarabağdakı olan tamaşanın orada təəssüb keçdiyini çəkib, Romanovanı orada təqqir edirlər, yəni erməni pərəsti edirlər, düzdür. Amma bizim soydaşlarımız orada Romanovanın tərəfində saxlamaq qalsın bir yana. Yəni, həmən o bizim əleyhimizə olan Rusiyanın, bizim əleyhimizə düşmən olan, işğalçı olan Rusiyanın tərəfində gedib Ukraynanı işğal edib orada ölməyə hazırdırlar, belə çıxırlar, hazırlar ya da sözdə hazırdırlar. Əlbəttə ki, yəni rəsmi qaydada bunlar sanki Rusiyanın qanunlarına uyğun hərəkət edirlər. Amma Romanovanın yazmış olduğu bu məqaləni öz səhifəsində repost eləmək, ona bir like qoymaq, onu kopyalayıb, screenshot edib öz səhifəsində yayınlamaq, bu Rusiya qanunlarını pozmur. Təbii. Necə ki, biz bu günləri burada danışırıq, bizə izləyicilərimiz like işarəti qoyur, bu Rusiyanın qanunlarını pozmur ki. Təbii. Hər kəs bizi Rusiyadan da izləyir, Azərbaycanda, Ukraynadan izləyir, like işarəti xoşlarını. Sən də bu Romanovun yazsın, çünki Rusiyadır bir. İkinci bunu yazan nə Türkdür, nə Azərbaycanlıdır. Bunu nə Kamran, nə də Fuad yazıb ki, ermənilər deyən, ay, niyə itaq Azərbaycansı? Olay itaq milliyyətçi Azərbaycanlı və türklərdilər, onların belə bir şey yazması normaldır. Onu Romanova yazıbdır, adı da Yelena. Götür bunu repost elə, yayınla, publiklərdə, telegramlarda, tiktoklarda yoxdur. Mən bunu qoyub öz səhifəmdə yayınlamasam, bizim bunlardan kirlərin heç xəbərləri də olmayacaq ki, belə bir jurnalist Azərbaycanlıların tərəfində belə bir şey yayınladı. Sizin də o sözü deyirsiniz, birdən sizin sözünüzü eşidib tapıb onu yayınladılar, sonra alverləri alınmaz, sonra deyəcəklər, bax, Fuad elədi amcana. Ay, yox, pazar Fuad dedi, mən yayınladım deyənə bizim böyle de böyle... Saat, yox, mən bilirəm də saat 7-dən sonradır, orada da 6-dan sonra bazar bağlanıb. Səhər saat 5-6-ya qədər vaxt var, onun üçün mümkünsə həm bizim işarət, like işarətini yaddan çıxartmasınlar. Bəli, like işarətini klingi daha çox insan eşitsin, bax, sizin əlinizdə. Yəni, biraz aktiv olmaq lazımdır. Əlbəttə, Rusiyada yaşayıb, Rusiyanın qanunlarına riayət eləmək vacibdir. Çünki gəmidə oturub gəmçi ilə qavə eləmək, çörək pulundan olmaq, nəinki çörək pulundan, milyardları olanlar var orada, ticarət mərkəzləri,
Onların hiçbiri Allah özlerine kısmet eylesin. Ama hiç olmasa bu ermenilerin bize karşı aparmış olduğu faaliyetlere biraz da aktif şekilde bir təsir göstersinler, bir eks təsir göstersinler. Necə bu kontrnaslupleniya deyilir, eks hücum eləsinler. Hmm. Biz onların hücumuna çata bilmərik heç vaxt. Heç bir Azərbaycanlının, yəni bax, ermeni Azərbaycanlıya karşı bir məqalə yayınlayır, Facebook'a koyur. Biz ne kadar onu şikayet eləsək, onu Facebook çıxartmır. Ama ben bir ermeninin bir dana məqaləsinin altında bir dana bir şerh yazım, yani siz düzgün değilsiniz. Benim Facebook'uma bir aylık blok koyuyorlar. Oo, ben de 3 aylık, 1 aylık, 10 günlük, 3 aylık. Özümü fark fikir artık şey böyle şey de bilmirəm. Çünkü böyle olsa bağlayacaklar. Facebook Amerika'da. Hı-hı. Mərkəzi bilmem, harada Google'un mərkəzi bilmem, tutaq ki Los Angeles'da. Yani niye öyle olur ki onların təxribat dolu, terror dolu, nifrət, şiddet dolu yazılarını blok olmur? Bizim bir dana bir şerhimizə göre bir ay mən heç bir çok şikayet edirlər. Hı, çok şikayet edirlər. Aktivlər, çok şikayet. Biz şikayet edə bilmirik. Mən öz təcrübəmdən danışım. Moskvada aktiv olan vaxtlarımda mənim internet səhifəmin linkini kopyalayırdılar. Öz daxili Facebook daxilində kapalı grupları var, ermeni dilində ancaq yazılır. Heç nədə başa düşmürsən. Onu mənə ermənilərin özləri göndərmişdi ki, bax sən buradasan, hazır ol, gör sənə qarşı indi nələr eləyəcək. Öz kapalı gruplarında, public şeylərində, Facebook olsun, Instagram olsun, kapalı da başqalarını qoymurlar. Paylaşırlar ki, hücum bunadır. Hmm. Mümkün olduğu qədər buna hücum eləyin, mümkün olduğu qədər buna dislike qoyun, şikayet eləyin. Şikayeti də belə eləyirlər. Buradan buna basırsan, buna basırsan, buna basırsan və nəticədə bura göndərirsən ki, mən bundan narazıyam. Yani onu da yolunu da öyrədilər təbii. Bəli, çünki Facebook'un algoritmi bilirlər. Bilirlər ki, bu məqamlara eyni zamanda bir 100 nəfər eləsə, Facebook istəsə də, istəməsə də avtomatik olaraq onu bloka qoyur. Hmm.